Mən Quliyev Müşfiq Sahibəlioğlunun vəkili kimi Nəsim rayon məhkəməsinin onun barəsində çıxartdığı həbs qəti imkan tədbirindən apellyasiya şikayəti vermişdim. Apellyasiya şikayətinə baxış deməli keçən həftənin 5-ci günü saat 16:15-ə təyin olunmuşdu. Proses zamanı məlum oldu ki, bəs o prosesə gəlməyəcək, çünki onu karantina alıblar, yaxıma götürüblər və bununla bağlı da o prosesdə iştirak edə bilmir. Ancaq məndə olan məlumatlara görə, yəni yaxın adamların verdiyi məlumatlara görə mən tam belə yəni bu məsələlərlə bağlı öz qəti fikir bildirə bilmərəm. Onun dediklərinə görə həmin vaxt elə məhkəmə günü elə təcridxanada müstəntiq onunla istintaq hərəkət aparıb və sonrakı gün isə belə deyək də, məhkəmədən sonrakı gün isə hansı ki olmalı məhkəmə prosesindən sonrakı gün isə hadisə yerinə baxış kimi bir yəni iştirakından bir istintaq hərəkət həyata keçirdi. Bu günə təyin olunmuşdu, təxirə salınmışdı, bu günə təyin olunmuşdu və bu gün məlum oldu ki, o məhkəməyə ərizə ilə müraciət edib və deyib ki, onun yəni bu vəkil tərəfindən verilmiş şikayəti onun iştirak olmadan baxılsın. Təbii ki, biz də çıxışlarımızı kifayət qədər əsaslandırdıq və qeyd elədik ki, ümumiyyətlə bu cinayət işinin başlanması üçün ümumiyyətlə heç bir sübut və qanuni əsas var. Yəni nə məhkəmə qərarlarının, nə də prokurorluğun təqdim etdiyi belə deyək də, sübut kimi qələmin dedikləri məsələlər də yoxdur. Və təəssüf ki, məhkəmə bizim şikayəti təmin edib. Məhkəmə müşavirədən sonra şikayəti təmin edib və Nəsim rayon məhkəməsinin həbs qəti imkan tədbiri ilə bağlı qərarının dəyişdirilmədən qüvvədə saxlanması ilə bağlı qərar verir. Mən Quliyev Müşfiq sahibəli oğlunu qardaşıyam. Quliyev Tahir sahibəli. Qardaşım 30.07.2001 tarixində evdən sağlar dostluğu tərəfindən gəlib apardı. Bu vaxta kimi ailəsinə yəni, məlumat verilməyib. Yəni, görüşlə yəni, imkan yoxdur, heç əlaqə yoxdur. Siz ona zəruri əşyalar çatdırmışsınızmı? Bəli, əşyalarını çatdırmışıq. Yəni, qardaşımın heç bir... Yəni, heç bir zəng ondan sonra, nəsə bir, heç olmasa bir nə deyə, yazılı surətdə əşyaları almaq barədə məlumat verməyib? Xeyr. Heç bir əlaqə yoxdur, zəng. Nəsə bir xəbər yoxdur. İki dəfə də məhkəmə təyin olunur, məhkəməyə də gəlmir. Bu nə? İki dəfə məhkəmə təyin olunur, yəni məhkəmə vəkillə heç görüşə bilməyib, vaxt kimi. Yəni, bu gün də yenə həmçinin. Məhkəməyə gəlməyib, bilmir səbəb nədir.